Azərbaycanın sabiq nəqliyyat naziri Ziyan Məmmədovun oğlu Anar Məmmədovun Böyük Britaniyada milyonlarla dollar dəyərində olan biznesi üzə çıxıb. Azadlıq radiosunun məlumatına görə 43 yaşlı Anar Məmmədov Amerika qızartma toyuq zənciri KFC-nin İngiltərədə franchisinginə milyonlarla dollar xərcləyib. Məlumata görə KFC şəbəkəsinə yatırımları Məmmədovun Britaniyadakı biznes və daşınmaz əmlak portfoliosunun əmlak çantasının bir hissəsidir. Transparency International UKAŞ şirkətinin Britaniya torpaq reyestrindən əldə etdiyi qeydlərə görə bu portfolioya Londonun ən bahalı küçələrində toplam dəyər 30 milyon dollar aşan daşınmaz əmlak da daxildir. O, bu daşınmaz əmlakın çox hissəsini atasının nazir olduğu vaxtlarda əldə edib. Azərbaycan mediasında Məmmədovun Britaniyada KFC restoranlarını satın alması barədə 2022-ci ilin sonlarında ilk dəfə məlumat yayılandan sonra onun atası, keçmiş nəqliyyat naziri Ziya Məmmədov, oğlunun Britaniyada bir dənə də olsun restoranının olmadığını söyləmişdi. O xəbəri kim yazıbsa, gedib o restoranı tapsın. Onda mən o restoranı həmin adama verəcəyim. 30 il olar, cəfəngiyyət yazırlar. Anarın Britaniyada restoranı yoxdur. Ancaq araşdırma Anar Məmmədovun hazırda İngiltərənin şimal qərbində azı 20 restoranının olduğunu üzə çıxarıb. O, anonim offshore şirkətindən yararlanaraq azı 10 il öncədən həmin sərmayəsini yatırmağa başlayıb. Məmmədov İngiltərənin Liverpool, Wigan, Bolton və Preston kimi şəhərlərindəki daşınmaz əmlak portfoliosu yaxud KFC restoranları ilə bağlı açıqlama xahişlərinə cavab verməyib. KFC və onun Amerikadakı Yum Brands ana şirkətinə sorğular araşdırma dərc olunana dək cavabsız qalıb. Telefonla əlaqə saxlanılan Anar Məmmədov Azərbaycanın nəqliyyat naziri olduğu dövrdə ona qarşı irəli sürülən iddiamlarla bağlı şərh verməkdən boyun qaçırıb. Qoy kim nə istəyir danışsın, Allah hər şeyi görür. Ata Məmmədov Azadlıq radiosuna açıqlamasında bildirib. Ziyan Məmmədov oğlunun Britaniyadakı KFC biznesinə dair daha öncəki müsahibəsi haqqında suala cavab olaraq çox sağ olun, salamat qalın, sağ olun deyərək dəstək yazıb. Məmmədovun İngiltərədəki KFC portfoliosuna indi azı 20 restoran daxildir. Bu restoranlar onun Britaniyadakı şirkətinin 3 törəmə şirkətinə aiddir. Britaniyanın torpaq reyestrinə aid qeydlər Məmmədovun Amber Restaurants Limited, BJR Foods Limited və Colonial Foods Limited adlı 3 törəmə şirkətindən burada azı 26 məkanı icarəyə götürmək üçün istifadə etdiyini göstərir. Ən son maliyyə hesablamalarına görə Məmmədovun şirkətlərinin 2021-22-ci illər üçün orta dövrə 50 milyon dollar civarında, səhmdarların vasitələri ilə isə 2022-ci ildə 7 milyon dollar məbləğində olub. Maliyyə hesabatları Məmmədovun Britaniya Virgin adalarında nəzarət etdiyi First Rate Investments Limited adlı şirkətinin Britaniyadakı KFC bizneslərinə 10 milyon dollardan çox faizsiz kredit göndərdiyini bildirir. Maliyyə sənədlərindən də görünür ki, Məmmədov sonradan öz KFC biznesindən milyonlarla dollara kredit və dividendlər şəklində yenidən özünün Virgin adalarındakı şirkətinə köçürüb. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqe olarsa işıqlandırmağa hazırıq.